sahədə bir kitablar şəhid birliyimiz istisnası mehmanlı həm etizay bu bir kitab demişdi. Kitabçılar qonmətdir. Ayrıca şuna maşının xərəbmişi, mirbiş ərməni durursun. Hər kəs dünya fizikdən, şimidən meydanı bunu imməs edir, yəni ərməni. Xuda kitabçılar Həzəti Muhammed. Hazret Muhammed kitabı şerdi hamle çizay kut düşünmüştü. Fizik, şimdi izlisin, şirası, teşmi tedişçi. Hamle çizay kut nevişti. Ama Hazret Muhammed kitabı şu da gördü. Hazret Ali. Hazret Ali'ye doğru kum, gönlüm olmasın.